İsrailin Fələstin torpaqlarını işğal etdiyini bütün dünya anladığı kimi, işğalçılar özləri də anlayırlar. Elə bu səbəbdən də müqəddəs Quds şəhərinin küçələrini dolaşarkən, hətta adi söhbət səsləri belə onları qorxmağa və döşən kimi qaçmağa vadar edir. Baxmayaraq ki, Fələstinlilərdən fərqli olaraq, işğalçılar ən müasir silahlarla təsilsiz ediliblər. Amma İsraililər Fələstinlilərin tədəbəbə torpaqlarında gəzirlər. Odur ki, bu qorxaqlıq hissini heç bir top tüfəng aradan apara bilməz.